Çok soğuk bir kış gecelerinin birinde varlı bir adam maşından düştü. Tində kasıb bir koca gördü, yaxınlaşıb soruşdu. Kişi, sənə bu şaxtalı havada soyuq deyil, kasıb koca dedi. Niyə ki soyuqdu, sadəcə öyrəşmişim. Varlı dedi, gözlə evə deyib gəlirəm, sənə isti paltar və yemək gətirəcəyim. Kasıb koca sevindi. Nə yaxşı, mən sizi burada gözləyəcəm. Varlı adam evə getdi, başı öz işlərinə qarışdı və verdiyi sözü də şaxtada gözləyən kimsəsiz qocanı da unutdu. Səhər yadına düşdü. Tez bazar evdən çıxdı, gördü ki, cəmaat yığışıb. Qoca isə don vurmadan ölüb. Qocanın əlində varlıya yazdığı məktub vardı. Düzdür, mənim əynim qalın deyildi, amma soyğun öhdəsindən gələcək gücüm vardı. Artıq buna öyrəşmişdim. Amma elə ki, siz mənə söz verdiniz, inandım. İçimdə ümid yarandı və müqavimətim aradan getdi. Nəticə, heç vaxt tutmayacağın sözü vermə. Çünki verdiyin söz sənin üçün əhəmiyyətli olmaya bilər, amma başqasını ümidləndirər. Onun həyatını alt-üst edər.